Salam dəyərli dostlar, xoş gördük hər birinizi əziz dostlar. Bu gördüyünüz məşhur körpünün haqqında mən danışmışam. Bakı Bilgəh yolu və eyni zamanda Dərnəgül yolunu birləşdirən körpüdür. Milyonluq körpüdən danışmışam dəyərli dostlar zaman-zaman. Bu körpünün sol tərəfinin çökməsindən, bərbad vəziyyətdə olmasından xülasə bizim yayımızdan sonra körpünün çökən hissəsində təmir, quraşdırma işləri həyata keçirildi. Mən bu gördüyünüz bu zibil poligonu ilə bağlı dəfələrlə öz vəsaitim hesabına mən buranı təmizlətdirmişəm. Adamlara 10 dəfə müraciət eləmişəm Sabunçu rayon İcra Hakimiyyətinə, xaraba qalmış Pirşağı Bələdiyyəsinə. Bələdiyyənin bir əməkdaşı var, Elnur adlı. 41 maşallah BB 001-də bir Land Cruiser sürür. Allah ona xeyir versin. 10 dəfə dedim ki, Elnur müəllim, bura bir zibil qabı qoyaq. Burada yüzlərlə yeni məhəllədir, ev var, dəyərli dostlar. Görürsüz, bu yüksək səviyyədə çəkilən bir yolun kənarında olan mənzərəyə fikir verin. Hörmətli Sabunçu rayon İcra Hakimiyyətinin başçısı Adil Vəliyev. Sənin həyətində, evinin qabağında bu zibil torbaları olsa, xoşun gələrsə, mən sənin evin ünvanını öyrənəcəm, villaların ünvanını öyrənəcəm inşallah. Bu zibilləri gətirib tökərəm sənin həyətinə. Qardaş, bura bir zibil qabı qoymaq lazımdır. Pirşağı Bələdiyyəsi, Pirşağının icra nümayəndəsi, Sabunçu rayon İcra Hakimiyyətinin başçısı Adil Vəliyev 1000 dənə qonaq keçirir buradan. Sibrizə gedənlər var, digər yola gedənlər var. Qardaş, bu nə biabırçılıqdır? Zəhmət olmasa çək buranı. Qardaş, bir zibil qabı qoy, gəl pulunu verək də. Zibil qabının pulunu da al bizdən. Mən buradan hörmətli cənab prezidentə müraciət edirəm. Cənab prezident, xahiş edirəm. Yəni bununla da bağlı bunlar belə çıxır bunların fikrindən. Sabunçu rayon İcra Hakimiyyətinin başçısının və eyni zamanda Pirşağı Bələdiyyəsinin, Pirşağı İcra nümayəndəsinin rəftarından, yanaşmasından belə çıxır ki, biz hər bir məsələ ilə bağlı ölkənin prezidentinə müraciət eləməliyik. Eldar Əzizov bu yaxınlarda Bakı şəhər İcra Hakimiyyətinin başçısı iki icra başçısını cəzalandırıb. Xəzər rayon İcra Hakimiyyəti ilə Suraxanı rayon İcra Hakimiyyətini. Sabunçu rayonunda olan bərbad vəziyyət heç bir rayonda yoxdur. Xaraba qalıb Zabrat 2 qəsəbəsinin küçələri, Pirşağının daxili küçələri, bu Pirşağının yeni massifi xaraba günündədir. Adil Vəliyev toxunulmaz adamdır. Verirdin də bir töhmət Adil Vəliyevə də. Xahiş edirəm, bu məsələni götürün nəzarətə. Dostlar, yayımımızı bəyənin, paylaşın. Sağ olun, sağlıqla qalın.